20-ci əsrin 30-cu illərinin əvvəllərində Azərbaycan poeziyasında bir ulduz parladı. Nigar Rəfibəyli milli poeziyamızda ən incə, lirik-poetik nümunələr yaradıb. Bir həzin axşamda düşsəm yadına deyən şair, ömür yolunun böyük bir hissəsini qələm yoldaşı Rəsul Rıza ilə birgə addımlayıb. Bəlkə də elə yaradıcı ailə mühiti onu daha da ilhamlandırıb. Nigar Rəfibəylinin yaradıcılığı saf duyğularla zəngindir. Şeirləri ilə oxucuları gözəlliyə, məhəbbətə səsləyib. Özü kübar bir ailədən, nəsildən gələn, sonra o ki, Rəsul Rıza kimi görkəmli insanla birləşdilər və bir Azərbaycan ədəbiyyatına ciddi bir töhfə verdilər tək, yəni şair kimi yox. Məsələ, onların sözlərində yazılmış mahallar görün nə qədər məşhurdur. Böyük şairin 110 illik yubileyi münasibəti ilə dünya məktəbində onun yaradıcılığına bir daha nəzər salındı. Musiqili bədii gecədə Nigar Rəfibəylinin müəllif olduğu şeirlər, onun sözlərinə yazılan mahnılar tanınmış sənətçilərin ifasında yeni nəfəs qazandı. Biz bu xatirə gecəsini keçirməyə haradan fikrə gəldik? Çünki bizdə Nailə xanım muzeyi quruldu Dünya Məktəbində. O muzeyin bir qismində biz Azərbaycan mədəniyyətinə töhvə verən qadınlara həsr edirik. Bu həm də Azərbaycan qadınlarının muzeyi olsun. Şair o zaman əsl şairdir ki, öz ürəyinin səsini eşidə bilir və oxucularına da bunu hiss etdirir. Nigar Rəfibəyli də məhz belə şairlərdən idi. Seymur Novruzov, Novruz Kazımov, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.